Günlər, həftələr, illər ötüb amma hələ də sənin zühurundan xəbər yoxdur. Buyurmusuz ki, şiələrimizə deyin, fərəcimiz üçün dua etsinlər. Mənim ağam, bütün hər şey Allahın iradəsindədir. Siz də Allahın nəzdində xüsusi mövqeyə maliksiz. Ananız Fatimeyi Ətərə ant verirəm sizi ki, özünüz Allahdan fərəcinizi diliyin. Çünki sizin duanız mütləq qəbul olunacaqdır. Ya sahibi əmir, arvahuna ləhul fəda deyərsiz, canımız ayaqlarının torpağına fəda olsun. Dünya zülmlə aşıb daşıb. Biz bugün firağınızda yanırıq və səbr etməkdən başqa çarəmiz yoxdur. Sizə pənah gətiririk. Siz ki, məzlum cəddinizin yeganə yadigarısız. Bəşəriyyəti əhatə edən dünyadakı bu qədər zülümdən sənə pənah gətiririk, sevimli Mövlam. Allah Taala buyurub ki, yerin varisləri salihlər olacaq. Onun sözü haqdır və dəyişməzdir. Cəddinizin vədinə görə Allah zühurunuzu bir gecədə islah edəcək. Mövlacan, siz gəlsəz və qədəmlərinizi müntəzir gözlərimiz üstünə qoysaz, onda bütün hər şey düzələcək. Yanlış yollar bağlanacaq, hamı sirat-əl müstəqim düz yola gələcək. Bəs nazənin, özünüz Allahdan fərəcinizi diliyin ki, sizin dua mütləq qəbul olunacaq. İlahi, bizim üçün pənah yeri etdiyin o imamın zühurunu tez elə. Qeybətinə son qoy. Gözlərimizi işıqlandıracaq o günəşi göndər. İlahi, ürəklərin munisi, canların canının firağı səbəb olub ki, bizim üçün heç bir bayram olmasın. Həmişə ürəyimizi qəm bürüyüb, bizi o həzrətin görüşünə nail et. Ey mehriban, səni lütfü kərəminə and verirəm, neymətini bizə tamamla və bizim uzun-uzadı arzumuzu müstəcəb et. Bizi firaq odunda yandır, amma vüsalını bizə asan et.